Realdasız, bugün 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçirilir və buraxılış imtahanları Respublikanın 15 şəhər və rayonunda təşkil olunub ki, imtahanlarda 17707 şagirdin iştirakı nəzərdə tutulur. Elə biz də imtahan keçirilən 54 nömrəli orta məktəbə gəlmişik və gördüyünüz kimi burada da artıq imtahana buraxılış rejimi tətbiq olunur ki, hansı ki nəzarətçi burada şagirdləri yoxlayır, onların təbii ki sağlamlıq bəyanamələrini, sənədlərini və onların temperaturları ölçülür və bundan sonra onlar imtahan binasına buraxılırlar. Ümumiyyətlə, imtahanların 81 binada keçirilməsi nəzərdə tutulur və imtahanlar üçün 13343 imtahan zalı ayrılıb və imtahanların idarə olunmasına 81 ümumi imtahan rəhbəri, 220 imtahan rəhbəri və 1666 nəzarətçi müəllim, 161 buraxılış təşkil edən əməkdaş və təbii ki 81 bina nümayəndəsi ayrılıb. Şagirdlər mütləq şəkildə imtahan vaxtı tibbi maskadan istifadə edəcəklər və tibbi maska onların tam ağzını örtməlidir, mənim taxdığım kimi. İmtahan boyu onlar tibbi maskanı taxıb imtahanı yazacaqlar və daha sonra İmtahanı bitirdikdən sonra vərəqlərini təhvil verib çıxacaqlar. İmtahanların saat 11-də başlaması nəzərə tutulur və bugün orta təhsil üzrə buraxılış imtahanları keçirilir, bir daha qeyd edim. Onu da bildirim ki, imtahana gələndə təbii ki, şagirdlər şəxsiyyəti təsdiq edən sənədin əslini gətirirlər və burada buraxılış imtahanına lazım olan digər sənədlər gətirilir. Bütün sənədlər yoxlandıqdan sonra onlar imtahan binasına buraxılırlar. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Efirini izləməkdə qalın.